Azərbaycanlı jurnalistlerin minaya düşerek həlak olmasına beynəlxalq media təşkilatları, ümumilikdə beynəlxalq ictimaiyyət səssiz qalmamalıdır. Ermənistana müharibədən sonra 100-dən artıq insan ölümünə səbəb olan minaların bastırılmasına və minalanmış ərazilərin xəritələrinin Azərbaycana verilməməsinə görə ciddi təzyiq göstərilməlidir. Bunu Mətbuat Şurasının sədri Əflatun Amaşov deyib. Bugün iki Azərbaycan jurnalistinin minaya düşerek həlak olması bizim için çok ağır xəbərdir. Mən jurnalistlerimizin doğmalarına, həmkarlarına, Mətbuat Şurası adına başsağlığı verirəm. Ümumiyyətlə, Azərbaycan jurnalistleri müharibə dövründə, müharibədən sonra üzərlərinə düşən misiyanı layiqincə yerinə yetirdilər. Müharibə dövründə bizim bir neçə jurnalistimiz düşmən hücumuna məruz qaldı. Bəziləri qəlpə yarası aldılar. Onların avadanlıqları, kameraları, avtomobilləri ağır zədələndi. Ancaq məhz bu hadisə müharibə qurtarandan sonra azad olunmuş ərazilərdə qoruculuq işləri getdiyi bir vaxtda Azərbaycan jurnalistlərinin vaxtı ermənilər tərəfindən minalanmış ərazilərdə olması və onların minə düşməsi bizim üçün çox ağır bir hadisədir. Eyni zamanda Azərbaycan jurnalistləri kimi dünya jurnalistlərində diqqət mərkəzindədir həmin ərazilər. Bu minvalla xarici ölkələrdə, ölkə məhsaçları da nə vaxtsa, haradasa Azərbaycan jurnalistləri kimi minyə düşə bilərlər. Və biz bütün dünya beynəlxalq təşkilatlarını və eyni zamanda beynəlxalq jurnalist təşkilatlarını ayrı-ayrı redaksiyaları biz onlara müraciət edərək məhz onları bu hadisələrə hüquqi qiymət vermələrini və bu hadisələri istəmələrini çağırırıq.